YouTube kanalımıza abone olun. Goranboyda ölümlə və xəsarətlə nəticələnən ağır avtomobil qəzası olub. Yeniyavaz.com reportu istinadla xəbər verir ki, hadisə Xangərvən kəndi ərazisində qeydə alınıb. Qəza zamanı 35 yaşlı Abbasov Pərvin Rəfi oxuyub. Hadisədə Pərvin Abbasovun həyat yoldaşı, abelə övladları 2017-ci təvəllüdlü Abbaslı Abbas Pərvinov, 2015-ci təvəllüdlü Kəmali Abbasova və 2013-cü təvəllüdlü Seval Abbasova müxtəlif xəsarətlər alıblar. Yaralılar Gəncə şəhərində yerləşən xəstəxanaların birinə yerləşdiriliblər. Onların vəziyyətləri kafi və orta ağır qiymətləndirilir. Qeyd edək ki, kənddə 3 avtomobilin iştirakı ilə yol nəqliyyat hadisəsi olub. Toqquşmadan sonra Abbasov və ailəsinin olduğu avtomobil idarə etmədən çıxaraq yol kənarındakı ağaca çırpılıb. Faktla bağlı araşdırmalara başlanılıb.